Rafiq müəllim, xoş gördük sizə. Xoş gördük. Rafiq müəllim, başlayıq hansı ki 89-cu ildən. Bax, o zaman o illər ümumiyyətlə müharibə illəri idi və demək olar ki, gənclik, bütün gənclər bax o müharibə şəraitində böyüyürdü, müharibə abu havasında olurdu. Bax, o illərdən ilk olaraq başlayaq. Deməli, sizə deyim ki, 1986-88-ci illəri mən Sovet ordusunda həqiqi hərbi xidmətdə olmuşam. 88-in payız ayında təxris olundum. Yəni, əskəri xidməti borcumu verib Azərbaycana qayıtdım. Biz gəldik Türkmənistana, Türkmənistandan paromla gəldik Azərbaycana, dəniz vağzalına. Götdük, gördük ki, hərbiçilər var. Bu azadlıq meydanına tərəf yeridik ki, da o qədər insanların izdihamı, nə bilim, ona mən orada köyrəldim. Ki, mən gedib, məsələn, Sovetlər Birliyində gedib xidmət edirəm, mən gəlirəm ki, görün mənim ölkəm nə gündədir. Yəni, siz bilirdiniz ki, müharibə... Əslində, mən orada istəyirdim qalam xidmət edəyəm. Bizim alay komandirimiz bizim hərbi məktəbi qutarmışdı. Elə ki, mən çağırdı qəbula, dedi ki, vətənində müharibə başlayır, get vətənində düzəl xidmət elə də. İstəyirdim mən orada qalan polis işləyəm. Dedi, vətənində müharibə başlayır, get xidmətini orada elə. Elə gəldim, bizdə də paromda, paromdan gələndə, elə ki, paromun ekipajı şəkilləri, Şəkidən idilər. Bizə deyirdilər ki, Azərbaycan elə bir günə qoyurlar ki, Bakıda ofşi ümumiyyətlə 2-2-3-3 gəzmək olmaz. Sonra gəldi o insanların idamına baxdı, nə bilim, cəmaatın orada gecə-gündüz yatıb qalmaları, mən köyrəldim də, bir 20 yaşım var idi mən. Orada qarşıma məqsəd qoydum ki, nə olur olsun mən bir mundir geyinəcəm də vətənim üçün nəsə eləməliyəm, əlimdən nə gəlir də. Heç gəldim bir 4-5 ay evdə qaldıqdan sonra ardından da yanğından mühafizə hissəsinə işə düzəldim orada. Orada az xidmət elədim. Bizdə elə bir ki, Şahbulaqda, hansı ki mən qalan kəndin üstüdür Şahbulaq. Orada Həsən Qəhrəmanov turbaz açmışdı. O, deməli, bizim 65.00 keşilə diviziyası bizim Şahbulaqda alaya yerləşir. Daxili qoşunlar həm də bu həbsdə olanlara nəzarət edirlər də. Daxili qoşunlar idi o vaxt. Onları da oradan da yenə də bu diviziyanın bir alayını ezam eləmişdi Xankəndinə. Oradan da gəlirdilər hərbiçilər. Gəlib o bizdə Ağdamda, Turbazada istirahət edirlər. Ora mənim atamın da Həsən Qəhrəmanovla münasibəti var. Ümumiyyətlə onun vasitəsi ilə mən nail oldum deyə istədim. Mən özdə harada Xankəndində. Orada elə bir ki, xüsusi motatıcı polis alayında müddətdən alayda xidmətə başladım. Hətta orada mən 91-ci ildə Ümumi Qafqaz dairəsinin qərargah rəisi vardı, general-mayor Kulikov. O məni hətta ikinci dərəcəli xidmətinə görə medali də təltif eləmişdi. 16 nəfər Azərbaycanlı idi orada xidmət edən, biri Laçından idi, 15 ardan. Yəni, içlərində də ən subayı, ən gənci mən idim. Də onlar hamısı ailəli idilər, yəni yaşlı idilər. Yəni, məndən əvvəl 10 il xidmət eləmiş adamlar idilər orada. Amma orada başladım xidmətə, biz orada komendant saatına çıxırdıq 6-dan 12-yə. Və Seyranla orada yenə də çıxsaq da, məsələn, Narşiyen elən erməniləri tutub gətirib Əskəran rayonda orada təhvil versəkdə ruslar bıraxırdılar. Yəni orada elə bir ki, fərq eləmir də, onlar gəlirlər, ora-bura bıraxırlar. Çünki onlar Ağdamda, Şuşada məskunlaşan zabitlər, rus zabitlər. Bizim təhsilini çəkirdilər, amma Xankəndində, Əskəranda, Ağdərədə yaşayan ruslar isə onlar tərəfində. Mən aydındır ki, yəni ailə şahlandılar, agresiv ola bilmirlər. Yəni, yaxşılar da var idi. Mən bax, elə xidmətə başladım orada. Sonra biz tez-tez müşahidə eləyirdik, bu mitinqləri eləyirdilər. Orada fəalları, məsələn, baxırdıq. Xocalı aeroportuna gəldi komendantın yanına, Əli Faziyev yanına. Ona məruz edirdi ki, yəni belə bir bizim millətə qarşı agresiyalar var, mitinqlər edirlər. Yəni onlar da lazımi tədbirləri görürdülər. Deməli, bizdə Ağdamdan çıxıb Xankəndinə gedəndə bizim Əhməd Avar kəndi var. Yolun qırağında əgər ən çox da qadın xeylaqlar yığışırsa, bilirdi ki, Əskəranda bizimkilərdən kimisə gülləliyib.
Bizdə qərargah rəisinin köməkçisi var idi, idmançı idi. Elə bir dəfə deyir ki, hazır olun. Bir dəfə getdik ki, bizdə qaşinəklər vardı, əli gir, Seyidin nəvəsi deyirdilər. Deməli, onları nə təqüllələmişdirərsə, əskərəndən Qocalıya çıxandı. Əlinin də ağ saçları var idi, əlinin başının tükün qabaqda Sideniya eləb ki, tökmüşdə, tikmüşdə ora. Orada da nədir, deməli, təsəvvür edin, Qocalı polis idarəsi ilə əlaqə qurdu. Polis idarəsindən gəldilər, heç kimdə avtomat yox, verməmişdilər. Pistolet. Peki, bilmirdilər ki, məsəl üçün, belə bir abav olacaq, müharibə olacaq? Deməli, təsəvvür edin, Qocalı polisi gəldi pistoletdən, biz orada özümüzə müdafiə yeri tutduq. Yəni ki, birdən bizə də hücum eləyirlər. Təzədəndən biz məcbur olduq, aeroportdan əlaqə yaratdıq. Bizə o vaxtda Əsədovla onları deyib, aeroport. Onlar gəlib, biz onları təhvil verib getmişik Xankəndinə. Bir dəfə yenə gedəndə Matan adında orta yaşlı qadındır. Özü də bizim kənddən idi. Tərnöyt kəndidir bizimki. Tərnefti, Tərnöyt deyirdik. Qədim kənddir. Deməli, getdik Qocalıdan keçdik. Onda başçı oğlu komitada Habil Oğaz sürürdü. Qamcəni. Deməli, keçdik, getdik ki, biz Qocalıda gördük, cəmaat icdamla durur yolun qıranda. Bizdə də qohum var idi, Vaqif. O da şəhid oldu, Qocalıda qaldı. Dedi Rafiq, Rafiq saxladıq. Dedi bilirsən o kimdir? Dedi kimdir? Dedi Matan. Matan da canlı qadını idi. Təsərrüf elini nə tərgül eləmişdilərsə, elə bir ki, qadının ayaqların dirillə deşik-deşik eləmişdi. Təzədəndən bizim də avtobusu boşaltdıq, iki dənə Rusla gəldik. Elə ki, şoförün götürmüşdülər. Şoförü də, amma şoför ölmüşdü, Habil ölmüşdü, öz başçısı oldu. Onu götürmüşlər Ağdam bayisəsinə, xalası oğluyla. Amma qadın da ölmüş deyin, qalmışdı. Təzədən gəldim o şoförün sildiyi nəsadı qanı. Sildim o avtobusdan bu küsur elədik, gətdik Qocalıya. Orada pardon, mescitdə yuduq, vaazdan gətirdik kəndə. İnanırsınız, hələ o məcburi köşkünlüyə qədər də. O da onun qaynanəsi xeyirdə şəhərdə görəndə məni qucaqlayıb öpürdü ki, gəlinir də, deyir, mataniyim mən səndən Allah. Yəni, bu ermənilərin belə vəhşilər, böyük deməyib, kiçik deməyib. Məsələn, agresiya, məsələn, o agresiya nədən yaranırdı onlarda bizə qarşı ki, bu dərəcədə agresiyanın vəhşicəsinə, məsələn, öldürürdülər insanları? Bu, əslində, o günü mən bir xəbərə baxdım, Türk araşdırması deyir, biz dəli Piotr deyir. Ümumiyyətlə, o birinci Piotrun vaxtından bu hamısı qoyulma şeydi ki, yəni, müsəlmanları sıx birləşməyə qoymur. Əsas da, deyir, İranla Türkiyəni qoymur, mehribanlaşsın, dostluq eləsin. Erməniləri də ki, aydın məsələdir ki, müsəlmanları elə, o vaxtdan elə dədə-babadan etnik təmizləmələrə uğramış millət də bizim millət. Erməni dünən sırağan gəlib bizim torpağımızda özünə ölkə qurur, dövlət qurur. Millət kim var, onlar dövlət kimi yoxdur. Gəlib hamısı bizim torpağımız, elə bunların qanındadır. Bunlar, məsələn, dünən bir yolda söhbət edir, deyir, Moskvada deyir, taksi şoförü deyir. Pis gündə xaltur edir. Deyir ki, onsuz da o torpaqlar bizim əzəli torpaqlardır. Deyir, bax, indi, məsələn, Qərbi Azərbaycandan gələn Azərbaycanlıların bir 300 nəfərin, 200 nəfərin qaşqın kimi Fransaya, nə bilim hara göndərsək nətər olar? Nətər mi? Hansı müsbət cavab olar? Mənfi cavab olar. Deyir, dillənmir, cavab verir. Yəni, bunların qanında var da, bunların qanına işləyibdir ki, biz çox səmimi, sadəlöv millətiyə, yəni hamıya inanırıq, hamıya arxasıyır. Amma ermənilər özləri kimi şərəfsiz alçaq millət yoxdur. Rəfiq müəllim, 20 yaşında bir gənc üçün, məsələn, o dövrlər çətin dövr idi, ağır dövr idi. Bax, bir gənc kimi, məsələn, özünüz könüllü olaraq döyüşə gedirdiniz də. Bəli, əlbəttə. Məsələn, düşünə bilərdiniz ki, yox, mənim 20 yaşım var, mən, məsələn, hərbi xidmətə getdim, gəldim, ehtiyac yoxdur, hər an ölə də bilərəm. Çünki müharibə şəraitində yaşayırıqsa, hər an bu baş verə bilərdi. Onu bilirsiniz o nədən doğur. İnsan gərək millətin vətəni sevir. Ümumiyyətlə, mən məsələn, bax indi Türkiyənin özü güclü bir dövlətə çevrilib. Yəni, dünya dövlətləri içində Türkiyə böyük hörmətim var. Elə bilirəm ki, özüm ki. Yəni, torpaq da mənim torpağımda. Bunu mən eləməsəm, bu vətənpərvərlik ruhu məndə olmasa, bu vətənim üçün gedib anamı, bacımı, namusumu qorumasam, kim gedib qorumalı? Yəni, o insanın gərək özündə ola, doğuşdan ola.
vətənə sevgisi olar. Yəni bunlar hamısı bundan qaynaqlanır. O da yəni sizə inandırım ki, deməli biz mən Xankəndində elə bir ki, bizim axırıncı oradan qayıdışımız 91-in 12-si dekabr idi. Yəni ona kimi bu erməni saqqalları mövqələrə, pozisiyalara, postlara çıxmırdılar. Əsgərandan Ağdama çıxanda bizim o xidməti avtobusumuzu saxlatdılar, girdilər, bizə baxdılar azərbaycanlılara. Gülə-gülə düşdürər. Da ondan da bildi ki, bu sondur da, ya da bu mümkündür. Ona qədər də mən Ağdamda bizdə rais balkonda könüllü gələnlərin siyahları gedirdi. Düzdə hələ tam formalaşmamışdı, amma kətlərdə kimin, o da deyim ki, kətlərdən də görünüb, görün elə bir ki, çoxdan fikirləşilmiş bir şeydir, proses hazırlanıb. Cəmaatın dədə-baba silahlarını, o silahlarını da hamısını yığmışlar. Mən onları düzdə desək, cəmaat kəndinin keşiyində lapatqa ilə, yaba ilə, balta ilə dururdular. Yəni fikirləşmirdik ki, bu necə ki 20 yanvar hadisələrində əlin yalın o boyda deyən həmin bir variant idi orada. Yəni insanlarda torpaq sevgisi var idi, qorxu yox idi. Yəni erməni tanıyırıq kimdir? Erməni məsələn biz 5 dənə dünya ölkələrinə qarşı döyüşürdük Qarabağ müharibəsində. Erməni kim idi? Bizim deməli Allah and olsun mən Ağdərədə ev növbəsinə durmuşdum. Təsəvvür eləyin. Ermi nə qalmışdı? Deməli neçənci il idi? Deməli 92-ci, 93-cü ildə. Deməli təsəvvür edin ki, Ağdam tərəfdən Gəncə, Tərtər oradan basıb bir dənə əskər anda götürülürdü. Stepanakertücə Xankəndücə qaçırdı. Təsəvvür eləyin. Prostuq o vaxtı cılız siyasətin, kreslo davasının qüdazına getdi bizim torpaqlar. Mən birdən deyirlər mağlub ordunun əskərləri, xeyr, biz mağlub ordunun əskəri olmamışıq. Mağlub olan siyasətdir. O vaxtı kreslo davası döyənlər. Çünki mən Ağdam 7000-ə yaxın şəhid verib. Nətər bu mağlub ordunun əskəri ola bilərəm ki, mənim 7000 qardaşım şəhid olub. Başqa rayonlarımızda həmçinin. Yəni, elə bir ki, Ağdamın döyüş mövqeyi bizim Xocavənddən başlayırdı Ağdərəyə qədər. Ağdərədən bizim axırıncı kənd Papravə deyildi. Oradan o tərəfə Tərtərin müdafiə zonası başlayırdı. O, bu da ərazini biz müdafiə edirdi. Bax, necə olurdu? Məsələn, orada qalırdınız, orada artıq onsuz orada məskunlaşmışdınız. Amma bir döyüş bölgəsi var idi da. Orada səhər orada olurdunuz, gün orta, axşam. Yəni gün ərzində ancaq müharibə şəraiti. Bəli, deməli biz formalaşandan sonra, deməli onu deyim ki, o bizim hərbi hissədən o Xankəndindəki kapitan Karalenko var idi. Biz də Ağdamda uşaq balinsasının yanında qalıb. Ruslar da kim imkan idi də, kimin əlinə nə ki silah keçirdi, Erməniyə satıb, yox çıxıb gedir də, pulunu alıb gedirdi. Mən deyək hazırlaşmışdım ki, realı gedəm ki, da mən qutardı bu Xankəndi xidmətin başa çatdı. Mən də gedib gəlirdim, bizim elə ki, könüllülərin ilk kəşfiyyatına yazıldım mən. Ki, yəni bu xidmət sonlanır. Bilirdim ki, onsuz da elə olacaq. Elə avtomat attım çiğnimə gedəndə və gördüm ki, bizim kənddə dəmir darbaza döyürlər, açdım ki, bu. Bana deyir ki, Kərimov, silahı təhvil verməsin. Dedim, nə silah? Dedim, mənim ölkəmdə müharibə başlayıb. Mən gedirəm müharibəyə, gedirəm torpağa qoyum. Heç buna fikir vermədən, məhal qoymadan çıxdım, getdim. Biz getdik, bu şeydə bizdə o vaxtı hərbi xidmətə çağırılanların şoförlük məktəbi vardı. O, xaçın tikinti deyirik. Bizim elə bir ki, Azərbaycanda ilk yaranan Ağdamda batalyon orada formalaşdı. 300 nəfər könüllü əskər var idi. Silah yox idi. Düzdür, 1-2 nəfərdə pistolet var idi, Makarov pistoleti, tapancası. Bir də avtomat məndə. Ondan sonra bizə gətirdilər Türkiyənin cürbəcür, nə bilim, silahlarını. O da görünür, da zəmanə silahı deyil, dən də o vaxtı, o, bəlkə də neçə illər bundan qabaq istifadə olunmuş silahlar idi. Yəni, gedib məsələn, cibimizdən patron alırdı. Yəni, vətəni biz belə qorumuşuq. Döyüşə də gedəndə, məsələn, o avtomatlar zadlar gələndən sonra, forma zad, təminat olandan sonra, inanırsınız, Allah and olsun, məsələn, tutaq ki, 300 nəfərdən
gücün apara bilər də. Bizim komandirimiz Azərbaycan milli qəhrəmanı Şirin Mirzəyevdir. Allah bütün şəhidlərə rəhmət eləsin, onun timsalıdır. Deməli, hamı komandirdən küsür. Deyirdi, bax, iki nəfərə bir avtomat düşür, mən nə araparım sən? Yəni, bilirdi, bilirdi ki, gedişin qayıdışı olmaya da bilər. Amma biz gedirdik. Biz yəni o ruhdaydıq. Biz onu heç nədən qorunmayıq, niyə qorunmalıyıq ki? Mənim torpağımdır, bu ölkənin torpağıdır, vətənin torpağıdır. Bunu biz qoyub keçsək, onu kim gedib qarşısını almalı. Baxın, məsəl üçün, özünüz bir gənc kimi özünüz könüllü gedirdiniz. Amma bu, məsələn, ailədə necə idi? Ailə dəstək olurdu. O 90-cı illərin ailəsinin psixologiyası tam başqa idi. İndi tamam başqadır. Üç qardaşı. Ortancı qardaşımıza dedi ki, sən qal atayla, anayla. Biz iki qardaş getdik könüllü. Mənim böyük qardaşım 91-ci ildə Çeliabinskidən yaşayırdı, gəldi, o da könüllü. Mən də maxı kimi də müddətdən əlavə xidmət edib, mən də belə. Yəni, üç qardaş ikimiz getmişdik, bir də bacımın yoldaşı. Yəni, bizdə yox, mən məsələn gedirdik, təsəvvür edin ki, Ağdərənin Umutlu kəndi var. Bir aydan bir onun elə ki, müdafiəsinə, mühafizəsinə gedirdik. Deməli, ətraf Umutlu kəndidir, ətraf da bütün Erbəni kəndlərdir. Deməli, Rəhmətli Mirzəyev gedirdik Gəncədən. İndi bir hərbi məktəbi oxumuş bir rus vardı. Ondan xahiş edirdi, iki vertolyot gəlirdi. Biri havada, yerdə mühafizə edirdi ki, atmasınlar. Biri də düşürdü, elə ki, bir ay biz qalmışıq, gəlib bizi dəyişirlər, o yeni növbə gəlir, bu birilər gedir. Da sonra da, son məqamda da, da ruslar çıxdı, getdi, vertolyot olmadı. Axırıncı vertolyot gəldi. Axırıncı vertolyota da bizdə də elə bir ki, kəndin hər ucqar kəndində yerində bizim mövqələr idi, müdafiə mövqələri ki, ermənilər neçə dəfələrlə hücum eləmişdi. Bizdən əvvəl gəlib Azərbaycan dilində danışıb, Bakıdan gedən dəstədən, Azərbaycan dilində danışıb, posta duran öldürüb, məktəbin kanalizasiyasını atmışdılar. Elə bilib ki, Azərbaycanlıdır. Deməli ki, kim usbet elədi, çatdıdı, axırıncı vertolyota mindi. Bizim 18 nəfərimiz piyada. Kəlbəcərin Ağdaban kəndinə Çerez Murov. Murov dağından gediblər. Bizim Eldar var. 1988-ci ildə o hərəkatlardakı əskərana yürüşdə. Bu, Afqanistandan xidmətdən gələn təşkilatçılardan biri olub. Onu o vaxtı həbs eləmişdilər, üç il türmə yatmışdı. Onunla da onun vətənpərvəri qüruru qırılmamışdı. O yenə də könüllü bizim kəşfiyyata gəlmiş. Təsəvvür eləyin ki, üç gün qarın içində bunlar Ağdabana kimi yol getmişdi. Arxalarında, üzr istəyirəm, o kənddə qalan tulalardan, itlərdən biri. Əskər acından ölməsin deyin. Çox da gənc əskərlər. O əskərlərdən gözlərindən İraq aparıb, o eti kəsib, pişirib əskərlərə yedirtmişdi ki, ölməsinlər acından. Biz də qayıdıb gəlmişik, üç gün bunlardan xəbər yoxdur. Təsəvvür eləyin, hamı fikirdə, hamı dərddə, hamı qəndə, stresdə. Deməli, üç gündən sonra bizim həmin o Xaçın tikintiyə xəbər gəldi ki, 18 nəfər əskərimiz gəlib çıxıbdı Kəlbəcərin Ağdabanı. İnanırsınız, o yaş, o, bizim o qruplaşdığımız yerdə, da hərbi hissəmizdə bir atəş qaşanlığı, bir salyotlar oldu. Uşağın çox sevincindən ağladı. Təsəvviriniz, Arafat şey deyil, o nabələt yer, üç gün... Bir gün yerimək olmur, qarın içində üç gün, üç gecə qarın içində Ağdaban kəndinə yol gedirsən. Elə belə şey, biz bu vətəni belə qoymuşuq, belə sevmişik. Bəs orada, məsələn, yemək problemi var idi da yəqin. Yemək, əlbəttə ki. Kimsə, məsələn, kənd cəmatı ilə olur ki, hər kəs bir-birini tanıyır da, məsələn. Və yaxud hər hansı bir, məsələn, o dövrdə bir kömək eləyərdilər, bir nəsə göndərərdilər, bir nəsə... Mən sizə bir epizod danışım. Hələ o Umutlu kəndi dediyimdə, deməli, bax, polisdən qalmışdı, getməmişdi. Polis əməkdaşı qalmışdı, bizlə bərabər kəndini müdafiə. Sizə deyim ki, bir xanım qalmışdı orada. Yəni, xanım deyərkən, yəni, ailə, uşaq zat yox da, yəni, kənd sovetinin işçisi. O, axıra kimi bizlə qaldı orada. Düz deyindik, orada qaldı oradan, məsələn, o kəndin malqarası qaldı. Oranın savxoz direktoru arıq danaları kəsib verirdi bizə, uşaqda hamısı dizinteriyə, nə bilim, nə, nə. Bu, qalacaq erməyinə bədbaq olur, ver cəmatı uşaqdan, amın. Təsəvvür edin ki... Və qaldı da. Qaldı da.
Daha indi elə bir moment idi, nə bilim, belə, hə, onu şey, o deyil sizi insanların münasibəti. Əlbəttə, deməli biz Xocalı hadisələrindən sonra bizə Ağdamda sport kompleks vardı, 5 dənə BMP2 texnik, zirəli texnika vardı. Yəni belə bir qərar qəbul olundu ki, qüvvələr birləşsin, əskərlərin işğaldan azad eləsin. Getdik, biz də elə ki, su tikintidən, EKS-in tikintidən Ağdamın özünə xeyli məsafə edib. Da biz də gəldik, da o nəyəsə alınmadı. İndi hərbi sirdi, hərbi prosesdi, təlimatdı. Yəni, bunu əgər gedirsən, bir yeri işğaldan azad edirsən, gələn bunu sağ solun fikirləşdirsən, gələcək gücün qarşısını almaq iqtidarındayıq, deyilik onu fikirləşdirsən. Görünür, alınmayıb, qayıtdıq şeyə, yenə Xaçın tikintiyə. Uşaqlar da o qədər həvəslə getmişdi ki, hamı dilxor oturub, komandir də oturubdu. Bizim komandir Allah rəhmət eləsin. Çox sadə. Yəni, polkovnik leytinatı idi. Onu mən ilk dəfə Xankəndində o gəlmişdi komitəyə görüşə, Xankəndə komitəyə. Onda mən görmüşdüm onu ilk dəfə. Onu ruslar, o özü zampalit idi də bu şəxsi heyət üzrə. Mayoruydu, ruslar onu partiya iclasında imkan vermədilər ki, onun polkovnik leytinat rütbəsi verilsin. Orada məndən qabaq işləyənlər onu müdafiə eləmişdi. Bir polkovnik leytinatı almışdı. Onunla, onda gördük, getdi komitəyə, yekə erməni durub, düzünüzdən İraq, şərəfsiz, yekə polis idi. Hərbi formada aid deyim, buraxdı, bizi buraxmırdı. Bizdə ücə motatıcı polis alaydı deyim, polis formasını, camısta tanıyıb, bizə deyir ki, sizə buradan yol yoxdur. Bizdə Oxtay var idi, bizim qonşu kətdən idi. Bizim alayda xüsusi təyinatlarının starşinası idi. Qapıya bir dənə çiğin qoydu, qapı açıldı, erməndə Tirsat Bərdən ayına getdi. Yəni, rəhməti Şirin Mizevi orada görmüşdü. Yəni, deyişik deməzdin ki, komandirdir. O qədər əslində təmiz hərbi çeyil olmalı. Gərək əskərlə elə inisiyyat qurasan ki, əskər bu döyüşə apardığın əskərdir, əskər səndən nifrət eləməsin. Əskər sənin rəhbərin altında belə yürə-yürə geçsin. İstər şəhidli zirvəsi olsun, istər qazili, istər nə oğlu olsun da, yəni belə. Onu getdik biz, deməli, dedik ki, gedək bizim Sırxavənd kəndi ən böyük kətlərdəndir. Getdik ora, deməli, Sırxavəndin üstündə bir ballı qaya deyilən kiçan kənd var. Qabağda hündür dağda bəng görpüsü var. Onun da arxasında Atir kəndi var, 950 ev var. Getdik oranda, o vaxtı icra hakimiyyəti getmirdi, yəni icra nümayəndəli kimi məcid var idi. Dedi, yox, Atirkin qabağına dura bilmərik. Yenə qayıtdıq, gəldik şeyə. Təsəvvür edin ki, məcid oturub, şu hamısı yerdən oturub, komandir oturub, hamı belə. Təzdən yenə qayıtdıq hərbi hissiyyə. Dedi ki, xalqa, cəmaata özümüzü nümayiş elətdim. İşte yəni, Xaçın tikindidən rayona gəlmişik kolonla ilə. Həm də Xocalı hadisəsi olub, nəsə bir iş görməli. Bizi, onda deyim ki, bizim kəşfiyyatda tanıyarsız, hərbi jurnalist Rey Kərimoğlu ilə bir kəşfiyyatda olmuşuq. Şirin bizi yığdı ki, Qazancı kəndi var Ağdərənin. Dedi ki, texnika gəlmir. Oranı kəşfiyyat edeyim, görək əlaqə nə iləndir, o kəndi işğaldan azad edir. O deyirsə insanların. Bizdə getdik, Bəşirli kəndi var idi, yadımdan çıxıb, balaca-balaca kəndləri sıx bir-birinə çıxıq. Gecə getmişik, işıq yox, istilik odun peçidi. Təsəvvür edin ki, Siyazəndən bizdə bir gənc əskər gəlmiş, yəni bir ildən artıq xidmət eləmiş, Sovet ordusunda da bıraxmışdır, da gəlmişdi, könüllü gəlmiş bizə bizim kəşfiyyata. O evin gəlini Rövşənin əyğun yudusdu suyla. Təsəvvür edin. Biz getdik, kəşfiyyat elədik. Gördük ki, texnika gəlmir, atla gəlib gedirlər. Təsəvvür edin, dağlıq yerdə. Bizdə bu üzdən İraqlar həməşə harada havanın təmizi, harada cənnət yer var, özləri üçün oraları seçib məskunlaşıblar. Məsələn, bu həmişə deyirlər ki, biz mən söhbət eləyirəm, məsələn, bu müharibədə olan sizin kimi müharibədə olmuş, döyüşmüş şəxslərlə. Bax, onlar deyir ki, hər zaman ermənilər bir qorxaq olublar, bir hürkək olublar, bir çəkinirdilər hər zaman bizdən.
Bəs, məsələn, əgər çəkinirdilərsə, əgər qorxurdularsa, bu qədər irəliyə necə gələ bildilər? Mən onu qeyd edeyim ki, bəli, ermənilər çox qorxan millətdir. Yəni, mən 2 il onların, yəni saat paytaxt sayırlar, o paytaxtda mən xidmət elədim. Onların qorxuluğunu, bir də qorxuq millət olduğum mən bilirdim. O zaten ətraf rayonlarımız, kəndlərimiz də onlar məskunlaşmışdı. Deməli, mən hətta bir epizodu deyim ki, mən 20 yaşında cavan oğlan idim. Bir manqitafon almışdım, romantika, 2 kasetdi. Bizdə bağır var idi. Mən alay üzrə növbəsini köməkçi idim. Bu da texnika üzrə köməkçi idi. Deməli, biz getdik, axşam yeməyimizi yedik, qayıdıq. Bağır dedi ki, bir Azərbaycan musiqisi. O özdə bilmirəm, Niyaməddin Musayevin kimi Azərbaycan torpağında. Yəni, biz orada onları heç saymırdıq ki, bunlar kimdir. Ya onların ən çox da qorxaqlığından çox yaltaqlığıdır. Yəni namərddilər də. Namərd adam yaltaq olur. Namərd adamı arxadan vurur. Ermənilər də elə bir millətdir. Ermənilərin sadəcə dəstəyi orada qalıb muzdu kimi xidmət edən Sovet ordusunun əskər və zabitləri olur. Məsələn, 366-cı alay elə belə alaydır. Məsələn, bizim alayda 5 BMP var idi, zirəylik deyilik, onlarda bəlkə də 60 dənə. Onlar muzdu qalıb xidmət edirdi. Deməli, onların əgər bizim kəndlərə hücum planlaşdırıb, hücuma keçirdilərsə, muzdular heç vaxt piyada qoşuna yerimirdi. Çünki onlar mütəxəssisdirlər texnika üzrə. Onlar texnika ilə öz işlərini görürdü, erməni pexotasını basırdı ki, da nə var gedin, da burada nə var ki, da oğlanı bizdə də nə idi ki, təsəvvür edin ki, elə BTR, elə bir deyimiz var ki, aplamiyotu yox idi ki, atasın. Mən sadəcə minikimi istifadə edin. Amma onunla da bizə qalif gələlmirdi. Məsələn, bu qazancı kəndin biz getdik, kəşfiyyat elədik, səhər-səhər altının yarısı rəhmətimiz deyib, Tirboqa deyildi. Deməli, biz gəldik, dağlıq zonadır. Bir dənə Ağdam kəndlər tərəfdən gələndə elə bir ki, kəndin, dağın arasına kəndin içinə girdi. Deməli, orada dağlıq meşəlikdir. Sağ tərəfdə qərfsanlıqdır. Soldan da bizimkilər girib. Sağdan da girib. Mən də Xan kəndindən 18 kiloyluq bronjilet gətirmişdim. Kəndə kimi daşıdım. Qazancı kəndinə kimi. Da orada yoruldum, çıxartdım, attım, saçımı da belə qəşək daradım. Dedim, qoy, şəhid olsam, desinlər ki, da yəni nümunəvi bir əskər olub. Da buralarda var. Özdə məndə o Afqan forması idi. Oradan gətirdiyim formadı, spes formadı. Deməli, bizim o bayaq qeyd elədim, Rey Kərmoğlu, hərbi jurnalist. Bunlar bir qrup qərsanlıq tərəfdən getdilər hücuma. Biz də düz elə o dədə-baba qaydası ilə kəndin içinə 4 nəfər. Bizim kəşfiyyat komandiri Əhbər, Həsən Mehdiyev, mən, bir də bizə könüllü medbrat gəlmişdi. Müşbük idi, faiq idi, adı dəqiq yadımda deyil. Biz kəndə girəndə solda gördük ki, bizim bağbanlar rotasının komandiri var idi, Məhəmməd müəllim. Bunu vuruqlar yaralanıb. Əhbər, dedim ki, komandiri, gözlə də bu rabitə əlaqəsində ermənilər adını, dedi mənəm, Məhəmməd müəllim, Məhəmməd müəllim. Bağbanlar rotasının komandiri. Biz o medbratı göndərdik ora. Yəni, bu da gedib ilk tibbi yardım eləyib, öz döyüş yoldaşlarının əskərlərinə vermişdi, da görməmişdi onu. Girdi kəndin içinə. Deməli, qabaqda bizim kəşfiyyat komandiri gedir, Əhbər. Əhbərin damında mən gedirəm, mənim damında Həsən Mehdiyev. Deməli, biz qabaqda gedirik, Həsən palqonda erməni görüb. Özdə biz hücumlara gedəndə rəhmətli Mirzəyə belə düzüb qoşuldu ki, gedirdik ki, ermənilərin zaftıraq hazır stolun üstündədir. Səhər yeməkdə. Yəni, ağırlarına gəlməz ki, biz qəfil hücum eləyərik. Deməli, Həsən orada yerdən padvallı evdi, qabağı da taxtadan tikilmək, ikinci palqonu var. İkinci mərtəbə kimi. Gördük, Həsən atdı. Erməni görüb ötəri, erməni vurub, erməni falqondan düşdü yerə. Bəs o deyirsiniz, məsələn, erməni oturub səhər yeməyi yer. Bax, o ərazi kimin idi? O da bizim ərazi idi. O harada oturmuşdu? Əslində bütün ermənilər məskunlaşan hamısı bizim ərazidir. Sadəcə bizim ərazidə onların yaşadığı kənd idi.
Orların bir dənə də yəni mövqelər var idi. Dedilər 1905-də mi, 18-də mi? O mövqeyini ələ keçirmək mümkün. Orada bir dənə o güclü teşəkkə deyirik. Biz güclü flamiyyat ondan qoyurlar da insanı fara-far edir. Yəni, bax, təsəvvürün ki, texnikaya güc gələn bir silah. Nəyəsə, Həsən vurdum deməklə padvaldan da Həsəni vurdu. Deməli, nə tər güllə idisə, hər iki tərəfi kvadrat. Deməli, bunun üzü şiş olsa deşib keçərdi. Deşib keçməz deyin. Bunu udar götdü kənd deyirdi, tölə deyirik biz. Çıxdı yerə. Deməli, bu əhbər dedi ki, mənə komand deyir. Dedik, götür onu çıxar. Mən də prosto biraz şey elədim. Yəni, bunlar könüllü olaraq indi yığışırlar. Amma mən də müddətdən əlavə xidmət eləyib. Mən görüb gəlmişəm. Özüm pexotada xidmət eləmişəm Sovet ordusunda. Dedi ki, mən komandir kimi sağ əmr eləm. Həsəni götür, get, mən ora qranat atım. Da əmr eləyəndən sonra Həsəni deməli qoluna girdim. Təsəvvür eləyin ki, bizi bir güllə borana tutdular. Mən qış şalvarım deşik-deşik oldu madəm. İkinci güllə yenə sənə dəyib. Deməli, bir 2 metr məsafə var ki, Həsəni mən götürüm ki, çıxardım ki, da qutaraq. Amma ölməmişdi. Ölməmişdi. Deməli, Həsəni neynədim? Həsəni qucaqladım, əyağımı da sarıdım. Bir 2 metr yumalandıq. Təzdənən Həsəni aldım qucağıma, gördüm bizdə Balta Rəhman deyirdi. O gəlir, Balta Rəhman Həsəni götürdü, çıxdı. Qayıtdı kəndin çıxacağını. Təzdən bizim bir 15 nəfərimiz gəldi. Da bizdə də üzə biraz ruh düşkünlüyü oldu ki, kəşfiyyatçı qardaşımız vırıldı, getdi. Da, bunlar da gəldi, dedi, gedən, girdi kəndə yenə. İnanırsınız, indi bilmirəm o spes formadaydım deyin, nə etsə, güllə məndən əlçəyəndir. Deməli, hara gedirəm, şapıltı ilə gəlir kənd yerində. Torpağa tökür bənə. Deməli, bunları qoydum kəndin arasında, bu 15 nəfəri bir də komandiri. Təzdən qayıdıb gəlmişəm, torpaq dərin kanaldı, sızqa su gedir. Onun içində mövqü tutdum özümə. Bunları kəndin arasında qoydum. Aydın məsələdə sağ-sol girmiş. Nəyəsə gördüm, yenə mümkündür. Belə, özü, ümumiyyətlə, mən heylə döyüşlərdə bir var avtomatda tək-tək atır, bir var tez-tez atır, 2-2-3-3. Mən də ümumiyyətlə küçə döyüşlərində, elə yerlərdə mən də avtomatikada olurdu. Hətta mən sunqavına da patron yığırdım, elə Xan kəndindən gətdiyimdə avtomatı götürmüşdüm. 7-62 idi, güclü silahdı. Hətta poezin reisini deyişirdim. Deməli, durmuşam, amma məndən güllə əl çəkmirdi. Hiss elədim ki, məndən belə 2 metr pavarot. Bizdə də 300 nəfərə yaxın Ağdamın hər yerindən əski könüllər gəlir. İndi məsələn, Rey Kərimoğlunu götürək. Bizim kəşfiyyata gəlməsə mən haradan tanıyacaqdım onu. Kənd deyir ki, dəyəsən ki, kəndli bir-birimiz tanıyır. Deməli, hiss elədim ki, kimsə hoppandı o kanala. Nəsə elə belə çöndüm, bax belə çöməldim, belə qoydum avtomatikə. Gördüm, yürüdü pavarotdan, çıxdı üstümə. Da mən də nəyə fikirləşirəm? Deməli, bu sağdan da girmişik, soldan da girmişik, kənddə küçə döyüşü gedir. Dedim ki, ya qardaş, nə var isə bizi qırmışdınız. Deməli, riski dayandı avtomat üstümə. Deməli, 30 dənə mən vurdum ona, bir dənə o, onda adinoşdu, tək-tək. Güllə buradan girdi, arxadan çıxdı. Tapıltı ilə düşdü böyünümə, komandiri çağırdım, komandir, komandir. Dedi, nə olub? Dedi, erməni. Dedi, nə olsun? Dedi, vurmuşam. Bu da ki, yəni bizi qoyub burada qayıtmışsan geri. İndi gəlib durub ikimizin aramızda, bizi nə tər güllə borana tutublar. Orada neçə nəfər idi səmin vaxt? Mən özüm tək, yox, ümumiyyətlə mən yaralanan yerdə, yoxsa? Hə, hansı ki, bu döyüş olan yerdə. İndi hal-hazırda danışırsınız, məsələn, bu məni vurdu. Bax, ikimiz idik. İkimiz idik. Deməli, girib, dedi, sənin yaradanın başına dedi, dur gəl, dedim, nə tər gəlin. Çünki qan axdıqca huş itir axı. Məndə də Telniyaşqaların boğaz dinindəndir. Deməli, bu, Həsən vardı bizdə, şey, sanitar nuazı çürüdü. Deməli, bunlar kəsir ki, mənim yaramı bağlasın. Madəyəndə 7-62-di. Güllə adətən girəndə yeri balacan, amma axı fırrana gedib. 7-62-də nəhəngdir də, plamiyotundan sonra 12-dir. 7-62 kalibr. Arxasın paralayıb çıxır. Bunlar indi gözüm bunların əlində qalıb ki, tez qoysunlar ki, qan axma dayansın ki, ölməyib. Nəsə, bunu sardılar, amma hiss elədim ki, baş gicəllənir. Huşum bitəndə elə bildim, öldüm. Da bilmirəm nə qədər qalmışdım.
ayılanda buz kimi tər. Bu Həsənə dedi ki, mənim komandirim, götür bunu, çıxart. Deməli, mən də fikir, amma döyüşə gedəndə həməşə Allaha yalvarırdım ki, sümükdə maqüllə dəyməz. Çünki sümüğün ağrısı çox pis olur. Deməli, pavarotdur, kombandır. Fikirləşdim ki, da burada 3-4 metr məsafəni gedib, pavarotu döndüm ölümə. Fikirləşdim ki, İstanbul'un yağışda nə qorxusu, nə olur olsun. İnanısı, bir elə güllə tutular, dəymədi. Keçdim, bizim Xıdırı rotası çıxdı qabağımıza, şıxı var. Pajamda bir yedi işləyir. Bir dəcə, hamı könüllü, hamı iş gücü atıb, könüllü gedib, təmənnasız döyüşə, torpağımı da. Şıxı əllərim vurdu çıxıq çarlarına, qardaş, bu nə gündür düşünürsən. Təzdənlən söhdülər, yoluna dizinfeksiya sardılar, bir hafta maxtını ki, aparın, Şirin Mirdiyev damağa Santos ləqəf qoymuşdu. İki dənə də kişi oturub, dağın ətəyində deyir, ə, qardaş oğlu, döyüş qutarmır. Yəni, mən hər şeyi real danışıram, realım. Əlimi belə atdım qarətçilər. Kişilər altdan yuxarı qaçdılar. Gəldim ki, Həsən Çoxluqanı, bizim milli qəhrəman var, Əl Abbas İskəndərov. Həmin kənddə şəhid oldu, bizim kəşfiyyatçıdır, milli qəhrəmandır. Və təsəvvür eləyin, bizim o vaxtı gəldik Ağdamın, qospitalın dəmir yolu bağzından köçütmüşdülər. Anam, yolda şəhid olan bacım, üz gözlər. Mən o vaqonda bir siz nə? Ən çox orada niyə ağladı? Mən ümumiyyətlə ağlayan deyiləm, köyrəyəm ağlayan deyiləm. Amma oğla, orada ağladım. Mən ananın evladının qanı yaladığını görməmişdim. Mənim anam, burada mənim qanımı nətər yalıyordu. Bacım da yolda şəhid olan. Onda yoldaşıma deyir ki, rəhmətlik. Deyir, sənin epizodunu mən gördüm. Onlar axı hündürdədir biz dərəbə. Onda hələ rəhmətli şəhid olmamışdı. Ha, bax, sonra bizi gətdilər Bakıya. Nəsim Bazanyanda travmatologiyada müalicə aldı. Kənd uşağıyam. Gəlirdi sin kimi gənc jurnalistlər, oğlanlar, qızlar gəlirdi. Deyirdi, müalicən qutaranın sonra hara gelsin. Deyirdim, bəyədəcəm cəhbiyyə. Qutana, yəni baş qaldırıb baxa bilmirdim. Bax, Rafiq müəllim, indiki gənclərlə, bax, o vaxtki gənclər hər zaman deyirlər ki, məsəl üçün, biraz yaşlı nəsil söyləyir ki, çox fərqlidir həmin gənclər. Bax, sizin fikrinizcə, indiki gənclərin düşüncəsi, fikri, o zamanki, o dövrünki gənclərinə nə ilə fərqlənirdi? Mən ümumiyyətlə demərəm hamısı. Çünki mən Facebook səhifəmdə var. Yəni, hər o iş, sosial şəbəkələrdə demək olar ki, hər yerdə varam. Mən düzdür, bilirsiniz nədir? Bu, indi bilmirəm nə qədər doğrudur. Deyir, Amerikada o qədər vətənpərvərlik ruhu, hissi o qədər düşkünümüş ki, bu Rainbow 1, Rainbow 2, bu filmlər deyir ki, ona görə çəkib ərsiyə gətiriblər. Bir Rainbow 1-də baxıblar ki, vətənpərvərlik olur. Bax, elə, yəni, elə eşitmişəm də yalan sözlər olsun. Ümumiyyətlə, mən deməzdim ki, bəlkə də indi bilirsiniz nətərdir. Deyir o, döyüş kənardan baxana asan gəlir. Amma təsəvvür edin ki, mən yaralanım ikinci dəfə döyüşə girəndə Fərrux dağı deyirik biz. Bizim İdris kişi vardı, Allah rəhmət eləsin, Ağdam Ələqalı kəndindən. Bax, əsl qəhrəmanlardan biri odur. Bir dəfə yaralandı, sağaldı. İkinci dəfə yaralandı, şəhid oldu. Yəni, orada təsəvvür edin ki, elə bir döyüş olur ki, bilmirsən ki, döyüş harada gedir, nə tər gedir. Ermənilərdə ki, silahdakı bir silahları var idi onların, şümasir deyirdilər, nə deyir. Təsəvvür edin, bir atılanda part edirdi, bir gəlib dəydiyi yerdə hədəfə dəyəndə edirdi. Bilmirdi ki, belə baxırdım, belə baxırdım. Təsəvvür edin, orada güllə gəldi, 5:45. Mənim qardaşımın, o zabit partife toqqa deyirik, mis rənginlə. Güllə ona dəydi, telegreka deyirdik, bədənçədə hərbi. Ondan çıxdı yanımda bir əskərin burnuna girdi. Yəni, qardaşımı bədənlə girmədi. O partifeyin, o dəmir onu qorudu. O, mən ikinci dəfə o döyüşə girəndə hiss elədim ki, haradasa, yəni, ürpənirəm. Yəni, tam qorxuram deməyək də, yəni görürəm ki, ürpənirəm. Çünki ay yarım müalicə alıb, tam sağalmamış, mən avtomat atanda
dala vuranda ucu mənim yaram ağrıyır. Mən yani işlədə bilmirdim də bu qolumu. Ki yani ən çox da mənim ehtiyat elədiyim minadır. Əsirlikdə mən qəbul eləmirdim ki indi düz deyək o əsirlik Allah uzay eləsin. Düşürsən miniyə, kontuziya alırsan, gözünü açırsan ki, ətrafında düşmən. Yəni onu demək o deyir ki, gərək mən düşməyəydim, istəsən düşə bilməzdim. Yəni onu bilmirsən. Yəni bilmirsən. Gözün özünə gələndə görsən ki, düşmən sənin əhatəndə. Yəni bax bizim kəşfiyyatçılar olub. Əsir düşməmək üçün özlərini partladıblar. Biri sağdır. Siz təsəvvür edin ki, düşmən də olsa onlar onları hərbiçi kimi dəfn ediblər. Ki, yəni bunlardakı ləyaqət hərbiçi ləyaqətinə görə onları dəfn eləmişdir. Onlar illərlə hansı ki bizim düşmənlərimiz illərlə bizimlə bərabər yaşayıblar, qonşu olublar. Həmişə danışırlar ki, məsəl üçün də yaşlı nəsil danışır ki, onlar bizlə çox mehriban idi. Yəni mən belə düşünürəm ki, bəlkə illərlə bunun bu aqressiyanın yaranmağı, bu illərlə bu planı qurulmuşlar, düşünürmüşlər. Çünki birdən-birə bu aqressiya yarana bilməz axı. İllərlə həm də ki bunlar bir yerdə yaşayıblar, bir mehriban qonşu olublar, dost olublar, rəfiqə olublar. Bilirəm, onun hamısını bilirəm, amma yenə dedim, əslində bunlar münaqişə ocaqlardı bu Ermənistandı, müəyyən. Yəni bunları o vaxtın, bayaq dedim, o Piotrun vaxtından bunları ilə ki, bu münaqişə üçün ehtiyat saxlayırlar bunları. Bunları onun üçün saxlayırlar. Bu, məsələn, işğalçılıq eləmək üçün, müsəlmanların arasında bir tikanlı məhdil olmaq üçün. Ki, yəni, məsələn, tutaq ki, Türkiyə qardaş ölkəmizdir, bizə köməyə gəlsə, məsələn, Rusiya erməniləri Qarabağda saxlayır öz arxa müdafiəsi üçün, məsələn, Türkiyə ona görə bizə gəlib müdaxilə eləyə bilmir. Düzdür, Qarabağ döyüşlərində gəlmişdilər. Bizə bir 20-yə yaxın kömək dəstə gəlmişdi. Yəni, bunları o mənada saxlayırlar ki, budur. Məsələn, deməli, bizim komandir şəhid olmasaydı, bizim Sırxavənd mühasirəsi oldu. O da bilirsiniz nədir? Deməli, Sırxavəndi biz işğaldan azad elədik. 950 evli, həmin Atek dediyim kənd işğaldan azad oldu. Ermənilər Xankəndindən qaçırdı dahi. Deməli, bizim komandir şəhid olmasaydı, düzdür, bizdə qurom dəstələr yaranmışdı. Hə, onu da deyim ki, o, həmin o Qazancı kəndindən, Xocalılarla məqsəd sırf ondan 11 nəfər erməni gətirilmişdi ki, Xocalı əsirlərindən dəyişilməyə. Bax, bizim məqsədimiz oydu. Kənd işğaldan azad oldu. Düzdür, 8 nəfər yaralandı, 11 şəhid verdi. Amma ona baxmayaraq, yəni biz şəhid olduq, qazi olduq, amma düşmən əsirliyində olanlarımıza dəyişdi. Allah'a Allah verdi, Bağırova rəhmət eləsin. Bir erməni meydinə 10 dənə, 15 dənə, el olub 20 dənə Azərbaycan əsir dəyişdi. Bax, bu şəkillər hansı ki o illərdə çəkilib də, düzdür? Məsələn, bax, burada haradasın? Bax, burada mən deyim, mən müalicə alıb qayıtdıqdan sonra mən də getdim ki, bizim batalyon alay olur. Deməli, bura bizim kazarmamızdır, əskərlərin. Mən qayıdanda alaya rəhməti Şirin Mirzəyev məni 85 nəfərik kəşfiyyat üçdürməvi rota deyirdik. O rotaya Mavin qoydu. Öz qardaşı oğlu idi Mavin. Onu götürdü. Mən onu Mavin qoydu. Komandir də mənim rəhməti Yeznəm idi. Bacımın yoldaşı. Deməli, bu bura bizim kazarmanın qabağıdır. Burada da saqqalda zadda deməli komandir. O bizim indi göstərəcəm, məndə telefonda var. 5 nəfər ki şəhid olub. Onlardan sonra biz yəni yaz saxlayırdı. Bu bizim kazarmadır. Bax, bu şəkildə həmçinin də yəni o vaxtı bu deməli bax, bu mənim Xankəndində müddətdən əlavə xidmət elədiyim şəkildir. Könüllü olaraq getdiniz zaman. Burada 21 yaşım var. Bura məsələn bizim komandir şəhid olandan sonra bizim Sabir Abbasov, Qərəgəh rəisidir, müvəqqəti o oldu,
mənəm, Asəb Şirinovdur, bu da Sabir Abbasovun telegramı. Bax, bunun arxası ermənilərdir. Bax, burada səhər-səhərdir, burada komandir rot olan vaxtımdır. Deyək, yerinə kürəkən şəhid olandan sonra mən komandir kəşfiyyatın oldum. Bax, burada da görürsünüz, səhər-səhər mövqedir. Bizdə Bərdə rayonundan bir əskərimiz vardı, Məcnunov adil. Onda fotoaparat var idi. Yani onunla çəkilibdir. Bax, burada görürsünüz, əskərlər mövqedə duran durub, elə ki, istirahət edən, baxın, daşın üstündə yatıb, öz mövqeyində. Yəni, bu vətəni belə qoymuşuq. Burada, bax, Xocalay raportudur, ermənilərdir. Bunlar da biz Əsədovun amonları deyirdik, bu da mənə. Deməli, gəlirdim orada, mitinglərdə fəal erməniləri göstərirdim ki, bax, bu bizim millətin əleyhinə belədir. Onlar orada ona tədbir görür. Bax, görsün, yığışıblar, görün, sir sifətdən necə məsum görünürlər. Amma həqiqətdə baxırsan ki, bunlar elə deyirlər, ən namərd millətdir.